Salam hörmətli Maçdağı Amlak izləyiciləri, bugün sizlərə Maçdağı qəsəbəsində Zabrat Maçdağı yolunun üstündə Araz və Bravo marketlərinin yaxınlığında 2 saat yarımda inşa edilmiş gözəl bir 4 otaqlı evlə tanış edəcəm. Hal-hazırda evimizin həyətindəyik, gördüyümüz kimi ev tam hazırdır. Fasad çəkilib, daşı vurulub, tamet daşı vurulub. Burası isə evimizin torpaqlı olan hissəsidir. Evimiz tam olarak 4 otaqdır, 2 sanuzeldən ibarətdir. Onu sizin otaqlarını çəkəndə göstərəcəm. Yəni yeni evlərdə, çox evlərdə belə bir 2 sanuzel yəni olmur evdə. Onu göstərəcəm sizə. Evimiz gir yaşadır, tam hazır. Evin önündə belə bir kiçik bir terası var ki, yəni qonaq otağından da ora çıxış var. Evin qabağındakı pəncərlər hamısı şəbəkə tiplidir və isti polla təchiz olunub ev otaqları. İndi sizə göstərəcəm onu da. İndi isə keçək evin otaqları ilə tanış olaq. Hə, əziz izləyicilər, indi isə evimizin dəhlizindəyik. Gördüyümüz kimi dəhliz isti poldu. Burası isə qonaq otağıdır. Qonaq otağından üçün isti poldu. Buradan həyətə birbaşa çıxış yeri də var, qapı da var. Evin qabağından çıxmaq olur, həyətə çıxmaq olur. İmumiyyət sizin için zalı çekeyim. Görürsünüz böyle. İstif oldu. Aboylar çok güzel zövran vurdu. Evin gazı, suyu, ışığı daimidir. Burası ise mətbəxtir. Mətbəxtə həmçinin istif oldu. Töplüb oldu. Mətbəx gözəl bir ışıq var da yandıraq. Həyətə gözəl şəbəkə tipli pəncərə. İndi keçək. Bu evdə bir dənə özəl xüsusiyyət var ki, bu təzə evlərin çoxunda yoxdur. İndi onu sizə göstərəcəm, tanış edəcəm sizə. Bura kiçik bir laminatdan bağlanır bura. Yataq otağıdır, kiçik yataq otağı. Kombi sistemi ilədir bu. Və kombi avazı işləyirdi xoşlu. Çox gözəl aboyu var. Bu nəzərdə tutaq. Evin içərisi 125 kvadratdır ümumi olaraq və 4 otaqdan ibarətdir. İndi isə orada bir otaqdır, yataq otağı. Hər otaqda kompisi qoşuldu hal-hazırda. Burada pol laminatdır. Bu isə digər böyük yataq otağı. Yataq otağı. Bayaq dediyim digər özəlliyi isə bu evdə yataq otağında bir dənə belə sanuzelin olmasıdır. Görürsünüz, tam hazır yığılıb. Bu yataq otağına aid olan sanuzeldir. Digər sanuzeli seçək göstərəm indi. Bu isə digər isti polla olan sanuzelimizdir. Tam hazır. Aksesuarlar falan hamısı yığılıb. Ümumi olaraq evin qiyməti 79 min manatdır. Sənədləri isə qaydasındadır.
Bizi izləməyi unutmayın. Yeni evlər gələcək inşallah. Sağ olun.